Azərbaycan həm hərbi meydanında, həm də siyasi arenada mübariz apardı. Prezident İlham Əliyev bütün təzyiqlərə mərdanə şəkildə sinə gərərək dəf etdi. Öz prinsipial mövqeyindən dönmədi. Azərbaycanlılar haqqında məğlub xalq sindromunu sındırdı. Xalqın inamını özünə qaytardı. Həm döyüş, həm də siyasi meydanda məğlub olan isə Ermənistandı. Azərbaycan xalqı vətən müharibəsini şanlı zəfərlə yekunlaşdırdı. Xalqını aldadaraq ordusu haqqında məğlub edilməzlik sindromu yaradan Ermənistanın xəyalları puç oldu. Texnikası məhv edildi, canlı qüvvəsinə ciddi zərbə vuruldu. İşğaldan azad olunan torpaqlarda Azərbaycan bayrağı qaldırıldı. Qüdrətli ordumuz düşmənə öz gücünü göstərdi. Elə yerini də. Qısa müddət ərzində Azərbaycan ordusunun gücünü görən düşmənin isə özünə gəlməsi üçün hələ uzun illər lazım olacaq. Dünyada mövcud olan ikili standartların, yəni Azərbaycana olan qərəzli və subyektiv yanaşmaya baxmayaraq, Azərbaycan həm ordusunu, həm özünün siyasi mövqeyini və gücünü bu dövr ərzində cənab prezident İlham Əliyevin başçılığı altında gücləndirə bilmiş, qüvvətləndirə bilmiş və bugünkü tariximiz, şanlı tariximiz, yəni bugün bizim hər birimizin böyük fəxr və qürur hissi ilə gələcək nəsillərin bizə ərmağan edə biləcəyimiz zəfər yürüşümüzün banisi olaraq başkomandanımız İlham Əliyev tarixə keçmişdir. Ermənistan dövləti 30 ildir davam edən danışıqlar prosesində nail olmaq istədiyinin heç birini də əldə edə bilmədi. İmzalanan bəyannamənin müddəalarında da baxanda görə bilərik ki, orada Dağlıq Qarabağın statusunun müəyyən edilməsi məsələsi arxivə getdi. Dağlıq Qarabağda yeni erməni dövlətinin yaradılması planları pozuldu. Status quo darmadağın edildi. Təmas xatı darmadağın edildi. Azərbaycan bugün atmış olduğu addımlarla yeni dünyada, dəyişən dünyada öz mövqeyini və yerini gücləndirərək geostrateji nöqteyi baxımdan regionla bağlılığı olan ölkələrin əhatəsində öz gücü ilə, mövqeyi ilə yeni bir səhifə açdı. Böyük iqtisadi proyektlərin və layihələrin həyata keçirilməsi, ordu quruculuğunun daha da gücləndirilməsi və eyni zamanda Azərbaycana etibarın və ehtimadın artırılmasının təməlini qoydu cənab prezident İlham Əliyev. Bir sözlə 44 gün davam edən müharibə sonunda Azərbaycanın tam qələbəsi ilə nəticələndi. Danışıqlar prosesinin müxtəlif mərhələlərində müzakirə olunan razılaşma variantlarının Azərbaycan üçün ən sərfəli variantı belə hazırda ölkəmizin əldə etdiyi üstünlüklə müqayisə edilə bilməz. Zümrüd İbrahimova, Şəhriyar Əhmədli, ATV Xəbər.